paytaxtın Binəqədi rayonunda yol qəzası baş verib. Hadisə daha dəqiq Biləcəri qəsəbəsində qeydə alınıb. Daivo markalı 108B marşrut xətti üzrə hərəkət edən sərnişin avtobusunun sürücüsü Vüsal Məmmədov sükana nəzarəti itirərək yol ayrıcında olan Opel markalı avtomobilə çırpılıb. Nəqliyyat vasitəsi zərbənin gücündən işıq dirəyinə dəyərək dayanıb. Avtobus isə işıqfora çırpılıb. Hadisənin baş vermə səbəblərini Binəqədi rayon polis idarəsinin əməkdaşları araşdırır.